Trend Xəbər kanalımızın dəyərli izləyicilərinin hər birinə salam. Kanalımıza abunə olub videonu bəyənməyi unutmayın. Erməni blogger Albert İsakovun YouTube kanalında vaxtaşırı efirə gedən canlı bağlantısına qoşularaq Sarkis Qabuzyan İrəvanda yaşadığı dövrdə o zamanki hakimiyyətin onun və ailəsinin başına gətirilən faciələrdən danışıb. Nevs 24 az məlumat verir ki, 48 yaşlı Qabuzyan 1991-1992-ci illərdə ailəsi ilə birlikdə xırda ticarətlə məşğul olduqları dövrdə Meruş adlı bir nəfərin onlarla bərabər işləmək istədiyini, onun müflis olması ilə də Qabuzyan ailəsinin pis günlərinin başladığını söyləyib. Belə ki, Meruşun anası bu barədə o zaman Qarabağ separatçılarının komandirlərindən olan Ecaə ləqəbli Samvel Babayana deyib, Babayanın göstərişi ilə Sarkisin atasını gecə saatlarında evindən götürərək birbaşa Qarabağa göndərirlər. Hətta bu əməliyyatda Samvelin özü də iştirak edib. Sarkis söyləyir ki, atasını orada girovluqda saxlayanlar onun buraxılması üçün pul tələb ediblər. 1994-cü il idi, o zaman biz İrəvanda yaşayırdıq, əslən də İrəvanlıyıq. O dövrdə insanları küçələrdən yığıb Qarabağa aparırdılar. Samvel Babayanın göstərişi ilə həmin ilin yayında gəlib atamı apardılar. O 4 ay Şuşa həbsxanasında qaldı. Bizə də dedilər ki, 6000 dollar gətirməsəniz atanızı azad etməyəcəyik. Ora aparlandı, çəkisi 80 kilogram idi. Amma çıxanda 45 kilograma düşmüşdü. Danışırdı ki, orada 15-20 nəfəri eyni kamerada saxlayır. Gün ərzində 20 nəfərə bir ədəd çörək, bir şişə su verirdilər. Sonra Samvel dedi ki, bilirsiniz nə var? Siz bizə pul verməlisiniz, evinizi satıb, pulunu mənə gətirin, biz sözlə evi satmaq lazım olanda biz dedik ki, pulumuz yoxdur, ev atamın adınadır, o isə Qarabağa gedib, axı evi necə sata bilərdik? O zaman biz hər yerə müraciət etdik, nəhayət əlimiz Vazgen Sarkisyana da çatdı, tanışlarımız vasitəsilə Ermənistanın baş prokuroruna da müraciət etmişdik. Qabuzyan Ermənistanda qəhrəman səviyyəsinə yüksəldilən Samvel Babayanın digər çirkin əməllərindən də söyləyib. Belə ki, bir gün o YouTube platformasında Samvelin satqın, hətta qızlara təcavüz etməkdən həzz alan bir insan olduğu barədə məlumat eşidib. Belə ki, Babayan növbəti çirkin əməlini Qarabağdan olan cütlüyün toyunda törədib. YouTube-da Samvel Babayan haqqında olan müxtəlif efirləri izləyib və o videolara şərh kimi yazırdım ki, o qədər də yaxşı adam deyil, xalq qəhrəmanı isə heç deyil, o millətini satan adamdır. Bir qız canlı efirə qoşuldu və yazdı ki, rəfiqəsi ailə quranda Samvel Babayanı xaç atası kimi toya dəvət etmişdilər, o toya gəlib, elə oradaca gəlinə təcavüz edib getdi, sonra həmin cütlük utandığından Rusiyaya qaçdı. Onu da deyim ki, mənim atamla eyni vaxtda həbsxanada çox sayılı günahsız insan vardı. Onları girovluqda saxlayanlar gözləyirdi ki, bu adamlar da evlərini satsın, beləcə onların da pulunu əllərindən zorla alırdılar, bildirək ki, hazırda 58 yaşlı Samvel Babayan Ermənistanda aktiv siyasətlə məşğul olur. Belə ki, o 2019-cu ildə təsis olunan Vahid Vətən Partiyasının lideridir.